Ötən gün Şahdağda müxtəlif yaş kateqoriyasında olan uşaqlar və böyüklər arasında snowboard idman növü üzrə Heydər Əliyev kuboku təşkil olunub. Müxtəlif yaş kateqoriyasında olan 40-a yaxın həvəskar snowboardçu birincilik uğrunda mübarizə aparıblar. Yarışın nəticələrinə əsasən 6-8 yaş, 13-17, 23-45 və 46-56 yaş kateqoriyalarında olan kişi və qadın snowboardçular arasında qaliblər müəyyənləşib. Yarışın keçirilməsində əsas məqsəd ölkədə snowboard idman növünün təbliğini genişləndirmək, insanlar arasında bu idmana olan marağı artırmaq və snowboardun idman növü kimi ölkədə inkişafına dəstək olmaqdır. Qeyd eləyək ki, fevralın 1-də isə müxtəlif yaş kateqoriyasında olan uşaqlar və böyüklər arasında xizə yarışı üzrə Heydər Əliyev kuboku keçiriləcək. Nur, alqışlarınızla dostlar. Bravo, alqışlarınızla dostlarımız. Aferin olsun, alqışlarınızla.